Salam, Real İntervi efirdədir. Hazırda Antalya'da diplomatiya forumu keçirilir və bizim də elə həmsöhbətimiz həmin forumda iştirak edən Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı sabiq fövqəladə və səlahiyyətli səfiri, eyni zamanda ATƏT-in Minsk qrupunun Amerikalı sabiq həmsədri Matthew Braza'dır. Matthew Braza bizə təkcə Antalya diplomatik forumundan savayı Rəcəb Tayyip Erdoğan'ın bu həftə Azərbaycana baş tutan səfəri və Şuşa bəyannaməsindən danışacaq. Öz şərhlərini verəcək. Beləliklə, Antalya'ya bağlanmışıq və həmsöhbətimiz Matthew Braza'dır. Salam, cənab Braza. Sizi yenidən kanalımızda görməkdən məmnunuq. Thanks for having me with you and for your flexibility in finding time here toward the end of this conference day. Thank you so much. Antalya diplomatik forumundan danışarkən onun regiona və ümumiyyətlə dünya ölkələrinə hansı təsirlərini qeyd edə bilərsiniz, xüsusilə gələcəkdə? Well, it's an amazing event. First of all, the whole idea came from Foreign Minister of Turkey Çavuşoğlu. Bu inanılmaz və çox gözəl hadisədir. Hər şeydən əvvəl böyük əhəmiyyətə sahib olan bu hadisə Türkiyə Xarici İşlər Naziri Çavuşoğlu'nun təşəbbüsü əsasında başladı. Qeyd edim ki, Çavuşoğlu strateji düşünür. Yenilikçi düşüncəyə sahibdir. Buna görə də bir neçə ildir ki iştirak etdiyim bu ilk böyük konfransı təşkil etməyə çalışdı. Beləliklə, texnologiyanın və vətəndaş cəmiyyətinin, mədəniyyətin, biznesin, hətta idmanın və əyləncənin diplomatiyanın bir hissəsi ola biləcəyi, indiki dövrdə diplomatiyanın nə demək olduğunu müzakirə etdik. Görüşdə əlbəttə ki, Prezident Erdoğan və 43 Xarici İşlər Naziri, o cümlədən Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov da daxil olmaqla 14 hökumət başçısı və ya dövlət başçısı iştirak etdi. Cənubi Qafqazın iştirakçısı olduğum müzakirələrdən başlayaraq digər böyük məsələlər üzrə fikir mübadiləsi apardıq. Əsas diqqətimizi Azərbaycan və Ermənistanı yönəltdik. Forumda həm Nazir Ceyhun Bayramov, həm də Gürcüstanın Xarici İşlər Naziri David Zalkalyan ilə görüşdüm. Daha sonra demokratiya və innovasiyanın gələcəyi, Şərqi Aralıq dənizindəki vəziyyət, gənclik və gəncliyin gələcəyi barədə geniş müzakirələr apardıq. The future of youth, young people. So really a great event. During the meeting between President Putin and Biden, Putin-Biden görüşündə prezidentlər Qarabağ kəlməsini işlətmədilər. Ümumiyyətlə bu mövzuya, Qarabağ mövzusuna toxunmadılar. Bu sizcə Qarabağ probleminin artıq keçmişdə qalmasına dəlalət etmirmi? So normally the US and Russian presidents have not been discussing Nagorno-Karabakh. It's simply not on their agenda. Amerika və Rusiya prezidentlərinin Qarabağı müzakirə etməməsi normal haldır. Bu, sadəcə onların gündəliyində yer almayıb. Bilirsiniz, Amerika Birləşmiş Ştatları və Rusiyanın başı hazırda onları daha çox narahat edən məsələlərə qarışıb. Birləşmiş Millətlər Təşkilatı, Amerika Birləşmiş Ştatları və Rusiya ümumiyyətlə razılığa gələ bilərmi? Bütün bunlarla birlikdə, prezidentlər arasındakı danışıqlarda Rusiyanın Amerika Birləşmiş Ştatlarındakı seçkilərə kiber hücumlarla müdaxiləsinə də toxunulub. Yəni, Amerika Birləşmiş Ştatları və Rusiya arasındakı bu problemli məsələlər bir sual doğurur. Rusiya və Amerika Birləşmiş Ştatları bu məsələlərin həlli üzrə ortaq mövqeyə gələ biləcəklərmi? Düşünürəm ki, qlobal pandemiyaya qarşı birgə mübarizə və dünyada ticarətin bərpası kimi mövzular bu iki böyük gücü bir araya gətirə biləcək. Dağlıq Qarabağ məsələsinə gəldikdə bu çox spesifik bir məsələdir və həmişə bunun Amerika Birləşmiş Ştatlarının xarici siyasət gündəliyində olmasını istəmişəm. Bundan başqa həmişə danışıqların uğurla nəticələnə biləcəyinin yeganə yolunun Amerika və Rusiya prezidentlərinin Ermənistan və Azərbaycan prezidentlərinə bu məsələdə siyasi örtük verməsi olduğunu düşünürdüm. Ancaq Azərbaycan 44 günlük vətən müharibəsi ilə bir daha sübut etdi ki, bu artıq lazım deyil. And that's no longer necessary after Azerbaijan won the 44-day war. The main important for this week was the visit of Mr. President Recep Tayyip Erdoğan to Azerbaijan. Bu həftənin vacib hadisələrindən biri Türkiyə prezidenti Recep Tayyip Erdoğan'ın Azerbaycana, Şuşaya səfəri və Şuşa bəyannaməsinin imzalanması oldu. Biz bu səfər və bu bəyannamə ilə bağlı sizin tam şərhinizi gözləyirik. Çünki bu bəyannamə 1921-ci ildə imzalanmış Qars müqaviləsinə əsaslanır. Ümumiyyətlə, bu səfər Cənubi Qafqaz regionuna necə təsir göstərəcək? Biz çox yaxın vaxtlarda regionda nələri müşahidə edə biləcəyik? In the region also Turkey and the relation between Turkey and South Caucasus regions countries. Well, the first thing that this declaration does is that it Şuşa bəyannaməsinə gəldikdə isə onu deyə bilərəm ki, bu bəyannamənin əsas
bəndlərindən biri Azərbaycanla Türkiyə arasında hərbi siyasi sahəsində əməkdaşlıq və qarşılıqlı hərbi yardımı nəzərdə tutur. Bildiyimiz kimi bölgədə Rus sülh məramlı qüvvələr ilə yanaşı Türk kontingenti də yerləşir və bir əsrdən artıq müddətdə Cənubi Qafqazda ilk dəfə Türk qoşunlar var. Fikirləşirəm ki, Türk sülh məramlılarının Azərbaycanda yerləşməsi NATO üçün də böyük əhəmiyyət kəsb edir və bu çox yaxşıdır. Eyni zamanda Rus sülh məramlılarının da regionda sülhün qorunub saxlanılmasında rolu var. Yeni müqaviləyə əsasən Türkiyə və Azərbaycandan hər hansı birinə üçüncü ölkə tərəfindən təhlükə olarsa, bu ölkələr bir-birini qorumaq üçün birgə addımlar atacaqlar. Sənəddə iki qardaş ölkənin müxtəlif sahələrdə, o cümlədən müdafiə sahəsində qarşılıqlı texnologiya mübadiləsi, həmçinin birgə layihələr həyata keçirmək niyyətləri bəyan olunur. Bu bəyannamə bir növ NATO və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına bənzəyir. Beləliklə, Şuşa bəyannaməsi təhlükəsizlik baxımından olduqca əhəmiyyətlidir. Bu, müqavilənin simvolik əhəmiyyəti də böyükdür. Demək istədiyim odur ki, Şuşanın strateji mövqeyini nəzərə alaraq, onun Azərbaycan mədəniyyəti üçün, eyni zamanda Azərbaycanın təhlükəsizliyi üçün nə qədər vacib olduğu hər kəsə aydındır. Hamıya məlumdur ki, Şuşanın geri alınması ilə 44 günlük müharibə Azərbaycanın qələbəsi ilə başa çatdı. Beləliklə, Şuşa bəyannaməsi məzmun olaraq böyükdür və burada bir çox simvolik məna da yer alıb. In the Shusha Declaration, and there's great content in it as well. About the security of South Caucasus region, can you tell us? Bu bəyannamədən sonra biz regionun təhlükəsizliyi baxımından nələri müşahidə edəcəyik? Bizə tam mənzərəni necə izah edə bilərsiniz? Çünki bu bəyannamədə hər iki ölkənin hərbi imkanlarının müasir standartlara uyğunlaşdırılmasından da söhbət gedir. Military power on South Caucasus region, also Azerbaijan military arsenal. I don't think that's what the main point of the Shusha Declaration is. The main point is not to. Bilirsiniz, Şuşa bəyannaməsinin əsas mahiyyətinin bu olduğunu düşünürəm. Önəmli olan Azərbaycan ordusunun güclənəcəyini vurğulamaq deyil. Burada əsas iki məqam var. Birincisi, Türkiyə ilə Azərbaycan təhlükəsizlik sahəsində birliyi olacaq. Beləliklə, NATO üzvü olan Türkiyə hər zaman Azərbaycanı dəstəkləyəcək və Azərbaycanın suverenliyini və milli təhlükəsizliyini qorumağa kömək edəcək. Ancaq məsələyə başqa tərəfdən baxaq. Söz gedən bəyannamədə regional iqtisadi əməkdaşlığın qurulması və bütün Qafqazda sabitliyin qorunub saxlanılmasına gəldikdə, burada nəinki Azərbaycan və Türkiyə, həm də Gürcüstan da qazana bilər. Ermənistan bəlkə də parlament seçkilərindən sonra məsələ ilə bağlı fikrini dəyişə bilər. Qeyd edim ki, Ermənistan həm Azərbaycan, həm də Türkiyə ilə əməkdaşlıq edərək bölgədəki iqtisadi imkanlardan faydalana bilər. Amerika Birləşmiş Ştatlarının məsələyə olan baxışı isə belədir. Cənubi Qafqazdakı sabitlik, üç ölkə arasında iqtisadi, siyasi və hərbi əməkdaşlıq onu deməyə əsas verir ki, Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə müdaxilə etmək digər ölkələrə baha başa gələcək. Bunlar Amerika Birləşmiş Ştatlarının maraqlarına da cavab verir. Mess around with Azerbaijan's sovereignty and territorial integrity. Those are good things. Those are very good things for the United States as well. Sir, how it will Cənab Braize, bu bəyannamə bəs Zəngəzur dəhlizinə necə təsir göstərəcək? Çünki prezident Erdoğan da Zəngəzur dəhlizinin vacibliyini bir neçə dəfə qeyd edib. About the important role. I have no idea. I mean, Zəngəzur corridor is not in Azerbaijan, right? It's in Armenia. Bu barədə heç bir fikrim yoxdur. Demək istəyirəm ki, Zəngəzur dəhlizi Azərbaycanda deyil, Ermənistandadır. Əgər Azərbaycanın suverenliyi və ərazi bütövlüyü təhlükə altında qalarsa, o zaman Türkiyə köməyə gələcək. Şuşa bəyannaməsində bu öz əksini tapıb. Eyni zamanda Şuşa bəyannaməsində həm Türkiyə, həm də Azərbaycanın regional iqtisadi əməkdaşlıq imkanlarını artırmaq istədikləri vurğulanıb və buraya Zəngəzur dəhlizi də daxildir. Ancaq bilirsiniz ki, bu dəhlizlə bağlı məsələ 10 noyabr sazişinə əsasən Azərbaycan Ermənistan və Rusiya arasında həll edilməlidir. November 9-10 ceasefire statement. And your position about the Son günlərdə daha vacib bir hadisə baş verdi. Azərbaycan 15 erməni hərbi əsirinin müqabilində Ağdam ərazisindəki 90 min minanın əks olunduğu xəritəni Ermənistan tərəfindən ala bildi. Yəni bu humanitar tədbirlər çərçivəsində yata keçirildi. Azərbaycan side. Bu barədə nə deyə bilərsiniz? Çünki başqa rayonlarda da minalar yerləşdirilib və onların da xəritələrinin təqdim olunmasına ehtiyac var. Buyurun. Many mines and they can give maps for all the districts. It's only for Ağdam.
Yeah, so there's clearly a negotiation going on. I think you and I have talked about this before. Azərbaycan və Ermənistan arasında danışıqlar davam edir. Düşünürəm ki, biz bu barədə sizinlə əvvəlki müsahibələrdə danışmışıq. Bilirsiniz ki, 10 noyabr sazişindən sonra Qarabağda Hadrut yaxınlığında təxminən 60 nəfərə yaxın erməni hərbiçi əsir götürülüb. Bundan sonra təxminən yenə 15 nəfər erməni əsgər və hərbiçisi saxlanılıb. Buna səbəb də onların Azərbaycan ərazilərinə qanunsuz daxil olmaları olub. Və düşünürəm ki, artıq Ermənistan tərəfi danışıqların vacibliyini anlayır. Biz bunu Ağdam üzrə mina xəritələrinin qaytarılmasında gördük. Azərbaycan mina xəritələri müqabilində 15 nəfər ermənini Ermənistana təhvil verib. Təbii ki, danışıqların nəticəli həyata keçirilməsi çox yaxşıdır və bu danışıqların ilkin mərhələsidir. Görüşlər və danışıqlar davamlı olmalıdır. Bundan başqa Ermənistan Azərbaycanda saxlanılan erməni əsgər və hərbiçilərindən asılı olmayaraq, beynəlxalq humanitar hüquqlara uyğun olaraq mina xəritələrini Azərbaycana verməyə borcludur və Ermənistan bunu etmək məcburiyyətindədir. Bu da öz növbəsində 1990-cı illərin əvvəllərindən başlayaraq Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının 4 qətnaməsinə əməl etmədiyi və Ermənistanın işğal etdiyi ərazilərdən çıxmasını tələb etdiyi kimi beynəlxalq hüquqa ziddidir. Ermənistan artıq beynəlxalq hüququ pozmasa daha yaxşı olar. Təhlükəsizlik Şurasının qərarlarına gəldikdə, Ermənistanı müharibə yolu ilə ərazilərini müstəqil şəkildə geri qaytarmaqla beynəlxalq hüquqa riayət etməyə məcbur edən Azərbaycan idi. İndi isə ümid edirəm ki, Ermənistan ən qısa zamanda sözü gedən mina xəritələrini Azərbaycana təqdim edəcək. Düşünürəm ki, bu, Azərbaycanda saxlanılan erməni əsirləri ilə bağlı aparılan danışıqlar kontekstində baş verəcək. Thank you so much. Təşəkkür edirəm, cənab Brayza. Yeni görüşlərimizdə ümid bəsləyirəm. Sağ olun. Next interview. Thank you very much. And thank you for being with me today and letting me be with you. It was very nice. Thank you so much. Qeyd edək ki, bizimlə bağlantıda Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı sabiq səfiri Mehdi Brayza idi. Mehdi Brayza hazırda Antalya'da keçirilən diplomatik forumda iştirak eləyir və Mehdi Brayza bizim diplomatik forumda baş verənlər eyni zamanda Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın Azərbaycana səfəri və bu səfərdən irəli gələn məsələlərlə bağlı öz şərhlərini təqdim etdi. Salamat qalın.